var idi, bir yok idi. Kırmızı papağ adında bir kız var idi. Nenesi bir gün hastalanmıştı. Nenesinin evine giden yol meşenin içinden geçirdi. Canavar kırmızı papağı qabaqlayıb nənənin evinə birinci getdi. Yorğanı başına çəkdi. Qırmızı papaq içəriyə girəndə canavar dedi, gəl qızım, gəl. İçəriyə daxil ol. Qırmızı papaq dedi, nənəcan, sənin əllərin niyə belə böyükdür? Bizim nəvəm səni qucaqlamaq üçün. Nənəcan, bəs sənin qulaqların niyə belə böyükdür? Canavar dedi, sənin gözəl səsini eşitmək üçün. Qırmızı papaq dedi, ay nənə, bəs sən niyə burnun yekədir? Səni qoxulamaq üçün, gözəl qızım. Nənə, ay nənə, bəs gözlərin niyə belə böyükdür? Səni yaxşı görmək üçün, əziz nəvə. Bəs niyə ağzın yekədir, dişlərin iridir? Səni yaxşı tutub yemək üçün. Canavar tez atlandı. İstədi ki, qırmızı papağı tutsun. Hələ bu vaxtda ovçular gəlib, qırmızı papağı canavarın əlinə xilas etdilər. Üçüncü dərsimiz duyğu orqanlarıdır. Görmə, eşitmə, iyi bilmə, dad bilmə, hiss etmək. Biz dilimizlə dadları tanıyırıq. Əllərimizlə toxunanda hiss edirik. Qulağımızla müxtəlif səsləri eşidirik. Qulağımızla isə iyi bilirik. Gözlərimizlə ətrafda hər şeylərimizi görürük.